Deməli biz bu gün bir grup Azərbaycanlı, Ukraynada, Kiyevdə yaşayan Azərbaycanlı bugün yığışdıq Türkiyə səfirinin önünə toplaşdıq. Əsas məqsədimiz də buydu ki, biz ürək sözlərimizi, biz Azərbaycanlılar olaraq Türkiyədə baş verən seçkidən sonra ürək sözlərimizi Türkiyənin səfiri Sayın Yağmur bəy Güldərəyə çatdıraq. Onlar da sağ olsunlar bizi qəbul elədilər. Biz də ürək sözlərimizi bildirdik. Yəni bizim əsas fikrimiz nədir ki, biz hər zaman Türkiyənin yanındayıq və bugünkü Türkiyədə baş verən seçimi də, Türk xalqının seçimi də dəstəkləyirik. O demokratik baş verən seçimi alqışlayırıq və fikirləşirik ki, Rəcəb Tayyip Erdoğan, Sayın Rəcəb Tayyip Erdoğanın yenidən seçilməsi Türk dövləti üçün və bizlər Azərbaycanlılar üçün də, Kırım Tatarlar üçün də çox böyük uğurlar əldə olunacaqdır. Rəcəb Tayyip Erdoğanın komandası hər zaman həm Azərbaycana dayaq olubdu, həm Azərbaycan, həm Çində burada Kırım Tatarlarına. Yəni bu Türkiyədə baş verən siyasəti biz həmişə bəyənmişik, dəstəklənmişik. Onlara uğurlar, bir də böyük nailiyyətlər arzuluyuruq. Qarabağ problemində, yəni Türkiyənin Azərbaycana çox böyük dəstəyi deyib, çox olduqca böyük dəstəyi deyib. Erdoğan, Sayın Erdoğanın dövründə hər tərəfli, həm moralini, həm maddi, yəni ki, kömək deyib. Biz çox minnətdarıq, çox sevinirik ki, Sayın Erdoğan bəy təkrarən seçildi Türkiyənin prezidenti 5 illik olaraq da, mən düşünürəm.